Hər il gündəmə gətirilən məsələlərdən biri cinsiyyətin dəyişdirilməsi mövzusudur. Bu mövzu cəmiyyətdə bir mənalı qarşılanmır. Nəzərədə alaq ki, hər il getdikcə bu məsələ daha da aktuallaşır, bu barədə suallar verilir. Mən bu videoda Əhl-i Beyt məktəbinin fəqihlərinin nəzərlərini müxtəsər şəkildə qeyd edəcəyim. Lakin əvvəlcə qeyd edim ki, cinsiyyət və ruh bir-birindən fərqli şeylərdir. Mən ruh barəsində ayrıca danışmışam. Ruhun cinsiyyəti olmur. Burada bir incə nüans da var. Bunu yadda saxlamaq lazımdır. Cinsiyyətin dəyişdirilməsinin hüquqi müstəvisi də var. Bunlar da fərqli şeylərdir ha. Yəni, əgər bir kişi özünü əməliyyatla qadın edirsə, həqiqətən də o qadın olurmu ya yox? İslam dininin qadın üçün nəzərdə tutduğu xüsusi hökmlər ona da aid olurmu ya yox? Ya elə onu formasını dəyişmiş kişi olmaqda saxlayır? Bunlar çox dərin məsələlərdir. İndi isə keçək mövzuya. Cinsiyyətin dəyişdirilməsi müasir məsələlərdən hesab olunur. Bu barədə daha çox müasir fəqihlər söz deyiblər. Cinsiyyətin dəyişdirilməsi təkcə bununla məhdudlaşmır. Çünki sırf hər bir cinsə uyğun olan hökmlər olduğu üçün bunlara da cavab verməli olurlar. Məsələn, cinsiyyət dəyişdikdən sonra nikah əqdi, vilayət, irs, nəfəqə, mehriyə məsələləri necə olacaq? Deməli, mövzumuz genişdir. Keçmişdə cinsiyyət dəyişikliyi olmayıb. Dini mənbələrdə də bu barədə konkret, xüsusi dəlil yoxdur. Texnologiyanın inkişafı tibbin getdikcə genişlənən imkanları məsələni günü-gündən daha da aktual edir. Dediyimiz kimi, bu məsələ keçmiş fəqihlərin yox, müasir fəqihlərin nəzərində araşdırılmış və hələ də araşdırılmaqdadır. Yaxşı, cinsiyyətin dəyişdirilməsi nə deməkdir? Bu, cərrahiyyə əməliyyatı nəticəsində kobud dillə və üstü örtülü desək, kişidən qadın, qadından kişi düzəltməkdir. Hansı əməliyyatların aparıldığına, nələrin kəsildiyinə, nələrin əlavə edildiyinə toxunmuram. Bu əməliyyatlar bəzən uzun mərhələli olur, həm də paralel olaraq hormonal müalicə də aparılır. Cinsiyyətin dəyişdirilməsi fərdlərin xüsusiyyətinə uyğun olaraq bir neçə hissəyə bölünür. Birincisi, salim adamların cinsiyyətinin dəyişdirilməsidir. Yəni, bu adamların fiziki və ya psixoloji problemləri yoxdur. Onlar sadəcə cinslərini dəyişmək istəyirlər. Digəri, xunsa adlandırılan fərdlərdə cinsiyyət dəyişdirilməkdir. Xunsa hermafrodit kəslərə deyilir. Fiqdə xunsa o kəslərə deyilir ki, onlarda həm kişi, həm də qadına xas olan orqanlar olur. Xunsalar da iki növdür. Birinci dəstədən olan xunsaların cinsiyyəti bəlli olmur. Onlarda təbii və şəri əlamətlər olmur ki, onların əsasında bu şəxsə ya kişi, ya da qadın deyilə bilsin. İkinci dəstədən olan xunsalarda isə zənni surətdə olsa belə əlamət olur. Onun sayəsində kişi və qadın olmasını təyin etmək mümkündür. Bir də var transgenderlər. Onlara transseksuallar da deyilir. Onlar cinsi kimliyi pozulan kəslərdir. Yəni, fərdin cinsi kimliyi doğulduğu cinsiyyətə uyğun gəlmir. Transseksuallar psixoloji olaraq özlərini müxalif cinsə mənsub bilirlər. Burada da bir haşiyə çıxım ki, gey, lezbiyan və transseksuallıq fərqli şeylərdir. Özünü gey hesab edənlər cinsiyyətindən məmnundurlar. Onu dəyişdirməyə çalışmırlar. Sadəcə cinsi orientasiyaları ənənəvi deyil. Transseksuallar isə belə deyillər. Bəzən cəmiyyətdə bunlar qarışdırılır. Yaxşı, fəqihlər bu barədə nə deyirlər? Bayaq da dedik ki, bu məsələdə 3 dəstə insan var. Fəqihlər onların hər biri barədə fikir bildiriblər. Salim insanlara gəlincə, yəni nə fiziki bədənlərində, nə də psixoloji durumlarında bir şey yoxdur. Sadəcə cinsiyyət dəyişdirmək istəyirlər. Bir sıra fəqihlər bunu icazəli bilirlər. Yəni, cinsiyyətin dəyişdirilməsi özü-özlüyündə icazəlidir. Əlbəttə, bir şərtlə ki, bu işin zərəri olmasın. Bir də haram toxunuş, baxış kimi əməllərlə yanaşı olmasın. Belə bir fikirdə olan fəqihlərin dəlilləri nədir? Onlar deyirlər ki, bu əməlin haram olmasına dair əlimizdə tutarlı dəlilimiz yoxdur. Əgər yoxdursa, deməli, bu əməl mübah sayılır. Ha belə cinsiyyətin dəyişdirilməsinin halal və ya haram olması barədə şək varsa, lakin əldə haram olmasına dəlil yoxdursa, ona haram hökmü vermək olmur.
Digər dəlil təslit qaydasıdır. Bu qaydaya əsasən hər bir insanın öz malı və bədən üzvləri üzərində hakimiyyəti var. Ondan təsərrüf edə bilər. Cinsiyyətin dəyişdirilməsi də belədir. Bir dəstə fəqihlər isə bu işi caiz bilmirlər. Bəs onların dəlilləri nədir? Onlar təhlükə ayəsinə istinad edirlər. Deyirlər ki, bu ayədə Allah insanları özlərini təhlükəyə atmağı qadağan edib. Cinsiyyət dəyişdirmək də qüvvəni zay edib özünü təhlükəyə atmaqdır. Onlar yaradılışı dəyişmək ayəsini də dəlil gətirirlər. Bu ayədə Allahın yaradılışında dəyişiklik icad etmək şeytanın vəsvəsələrindən hesab olunub. Cinsiyyəti dəyişməyi də buna aid biliblər. Digər dəlilləri isə odur ki, bəzi rəvayətlərdə kişilərin özlərini qadınlara, qadınların da özlərini kişilərə bənzətməsinin haramlığıdır. Onlar cinsiyyəti dəyişdirməyin bu növə aid olduğunu düşünürlər. Xunsalara, yəni hermafroditlərə gəlincə dedik ki, onlar iki növdülər. Bəzilərində cinsiyyəti təyin etmək üçün aydın nişanələr olmur. Bəzilərində isə ehtimal olsa belə nişanə olur. Əksər şiyə fəqihləri birinci növ xunsalarda cinsiyyəti təyin etmək üçün cərrahiyyə əməliyyatının aparılmasını icazəli biliblər. Bəziləri zəruri, hətta vacib də biliblər. Çünki bu şəxsin cinsi kimliyi təyin olunmalıdır. Şərtləri də öz yerində. İkinci dəstə xunsalar barədə isə əksər fəqihlər icazəli hökmü veriblər. Ümumiyyətlə, bu kateqoriyada olanların əməliyyatının cinsiyyət dəyişdirilməsi sayılıb-sayılmaması da ayrıca elmi mövzudur və burada fərqli fikirlər var, onlara toxunmuram. Transgenderlərə, yəni transseksuallara gəlincə bəzi fəqihlər bu fərdlərin cinsiyyətinin dəyişdirilməsini icazəli bilməyiblər. Bəzi fəqihlər isə bu işin həkimin göstərişi yaxud müalicə məqsədli olması şərti ilə icazəli biliblər. Yəni, əgər cinsi kimlik pozğunluğuna cinsiyyət dəyişdirməkdən başqa əlac yoxdursa. Cinsiyyət dəyişdirildikdən sonra fiqhi hökmlərin necə olacağı da var. Məsələn, ailədə kişi və ya qadın cinsini dəyişsə necə olacaq? Nikahları qalırmı? Birdən hər ikisi dəyişsə onda necə olacaq? Ha belə sair məsələlər də var ki, onlar ayrı mövzulardır və burada onlara toxunmuram.